Salam əziz şagirdlər və ə, müəllimlər. Uzun bir aradan sonra yenə də kimya din test toplusu 2019-cu il buraxılışdan test izahlarımıza davam eləyirik. Bugünkü test izahımız kimiyan formullar üzrə hesablamalar başlığından olacaq. Burda da ə, nisbətən çətin görünən suallardan ə ardıcıl izah eləyəcəm, amma nisbətən daha çətinləri izah eləməyə çalışacağam. Oxşarlardan birini izah eləyəcəm, digərlərini öz özünüz yazmalısınız. Mən Bəz, bəzən şərhlərdə rəssiyəyirəm, kimsə yazır, hamısını izah elə falan filan. Yəni o onların yazdığıları mənim üçün o qədər də önəmli deyil. Bəkar adamlardır. Yalnız yəni, ancaq testi istəyirlər ki, köçürsünlər, özləri heç bir şey görməsinlər. Bu tip insanların şəhrləridir, o əhmiyyət vermirik onlara. Yəni mən həmişə videonun izahında hər vaxt deyirəm ki, video izahına baxmaq öyrənmək məqsədi ilə olmalıdır. Yəni ki, ilk öncə məsələni özün həll etməyə çalışmalsan, bunun üçün vaxt itirməlisən. Sərf yolları da olsa, özün yazıb pozmalsan, artıq görəndə ki, sənin burada bilmədiyin nəsə var ki, alınmır, hə o zaman izahə baxmalı lazımdır. Yoxsa ki Əvvəldən elə qoy sualı heç oxumadan izaha bax, köçür, apar, hazırlığa gəl. Mən yazmışam, belə öyrənmək olmaz. Nə isə başlayaq izahımıza. 2-ci <coughs> sualdan başlayacağıq. 1-ci sual çox asandı, sadə nəzər sualdı. Kalsium oksid və karbon dioksid maddələri üçün molan nədir? 1 molunda 6.022 x 1023 atom olması. Baxın, bu maddənin və ya bu maddəni. 1 moluna baxanda formula baxırıq. 1 moluna görə ikil mol atom var və bu deyilir 2 x 6,2. CO2-də isə 1 molunda 1 karbon, 2 oksigen, 3 mol atom olduğu üçün 3 x 6,2 atom olacaq. Molyar kütlələri. Burda daha yaxşı olar ki, kalsiumun, oksigenin və karbonun nisbi atom kütlələri verərdi. <coughs> amma siz cədvəllərdən bunu özünüz də götürə bilərsiniz. 40 + 16 = 56, 12 + 32 = 44. Deməli bu da deyil. Molekulda atomların ümumi sayı və ayaqlar dedik. 2 mol atom, 3 mol atom. Nisbi molekul kütlələri və molyar kütlələrin ədədi qiymətcə eynidir. Oksidlər sinfinə daxil olması, bəli. Bu maddələrin hər ikisi oksidlər sinfinə aiddir. 3-cü suala baxaq. 4 valentli elementin oksidinin molyar kütləsinin oksigenin molyar kütləsinə olan nisbəti 2-yə bərabərdir. Bu elementin isparton kütləsini müəyyən edin. Deməli <coughs> bu sualı həll etmək üçün şagird ilk öncə 4 valentli elementin oksidinin formulunu yazmalı. Bir dənə x yaz, yanına oksigen qoy. Xdir 4 valentlidir. Oksigen həm şoxislərdə 2 valentli olur. Burdan da formul bununla bu ixtisar gedəndə 2 1, 2 bura gəlir, 1 bura. Yəni XO2 formuludur. Onun da molar kütləsi bildiyimiz kimi x + 32 olacaq. Və bu oksidin molar kütləsinin oksigenin molar kütləsinə olan nisbəti deyir 2-yə bərabər. Bərabərlik. X və biz buradan tapırıq 32-ni alacağıq. Deməli cavab A variantı 32 olacaq. 4-cü <coughs> sual 1 molunda 3 ta %1 * 10^23 sayda su molekulu olan kristal hidratını göstər. Cavablarda bizə kristal hidratlar verib və hansı kristal hidratın formulunda, yəni 1 molunda bu sayda su molekulu olduğunu tapmalıyıq. Bu sayı mola gətirərək, bunu mola necə gətirirdi? Bölürdük 6 ta %2 * 10^23-ə. 3 ta %1 * 10^24 5 mol eləyir. 5 molda hansı kristal hidratda su 5 moldusa, C variantı cavab ona götürəc. 5-ci sual 3-cü sual tipindədir. 5-ci qrupun əsas yarımın baş oksidi X2O5 diye yazılacaq. Onu artıq açılışın özünü yazarsınız. 6-cı sual. Propilen və etilen qazlarını hansı həcm nisbətində götürmək lazımdır ki, kütlələri bərabər olsun? Baxın, bu uzatmağa ehtiyac yoxdur. Propilen budur, etilen də bax budur. Yəni propilen molar kütləsi 42-dir. Etilen isə 28-dir. İndi bunları eyni bir rəqəmə gətir. Məsələn 84-ə gətirmək olar. 84-ə gətirmək üçün qoy bir dəqiqə baxım. Bəli, eee bunu 2-yə, bunu da 3-ə vurmaq lazımdır 2:3 nisbətində. Hə, bəzən də şərtlərdə bəzən yol çox nadir hallarda yazılıb ki, verilə vər eee nəsələ nədir? Hesablamaları kalkulyatorla edirsiniz. Başa düşməyin, hesablamanı kalkulyatorla eləməyin kimiyə nə daxili var? Yəni insan bu qədəmi düşüncəsiz, mantiqsiz, bu qədəmi cerzəkalı olar. Kimiyada mən yolun deyirəm. Əlbəttə hesablamadır, vaxt itirməmə, birinci vaxt itirməmək üçün kalkulyatorla edirəm. İkincisi də ki, yəni bu kimə xoş deyilsə heç izləməsin, dinləndən izləməsin. Biraz geri zəkanlıqdan qurtarmaq lazımdır. Ya ni bu yaxşı bir şeydir. Nə isə. Eee hərdən yadıma düşür bəzi şərhlər, ona görə sizlə bölüşmüyə bilmirəm. 7-ci suala baxırıq. Yəni mən burada kimyanı izah edirəmsə yolları deməyi özümə vəzifə bilirəm. Yəni bu yol bu məsələnin həlli yolu necə oldu? Ki sən o məsələnin həlli yolunu öyrənəsən burada başqa tipin məsələ görəndə bu yolla eləməyə çalışarsan Yoxsa ki, hesablama birinci sənin özün boynuna va, bu rusdur. Ki hesablama aparasa. İmtahana sən girəcəksə, mən girməyəcəm. Mən burada vəzifəm oluşu yolun deyim. Hesablamağı özün özün elə. Nəysə, <coughs> başdı,ünsün də vaxt çaldıram. 2 valentli metal oksidinin 4 qramında 6 tam %2 bronzlu 22 metal atomu var. Bu metalın nisbi atom kütləsini hesablayın. Deməli, ə, metalımız 2 valentli metaldır. Bunu 7 Yedinci sual. Metalimiz metal o yazdık. 2 vanetli o 2 vanetli değil. Oksijen de 2 vanetli Ve oksidimizin formülü metal o diye kalacak. Bu metal oksidinin 4 gramında altı tam yüzde iki vur. On yüzde yirmi sayda metal atomu var. Metal atomu var. qramın altına bu maddənin molar kütləsini yazacağam. Metalı bilmədiyim üçün x+16 yazıram. Bu sayı mənə ümumi atomları bildirmir. Metal atomlarının sayı mildir. Formuluma da baxıram. 1 mol metal atomu var. Ona görə yazıram 6.2 * 10^23 metal atomu. Və bunu hesablayanda aşağıda 10 qalacaq, yuxarıda 1. 40x+16=40x da bərabərdir 24 eləyəcək. <coughs> Yaxşı, növbəti suala baxaq. 8-ci sual o tipdədir. 9-cu suala baxırıq. 9-cu sualda 1.505 x 10^24. Bu 24-dən fikir verin. Sayda atomları olan maqnezium 3N2 birləşməsi neçə qramdır? Maqnezium nitrid də deyə bilərsiz buna. Burda da tənasıb qursay yaxşı olar deyə düşünürəm. Tənasıbi necə quracaqsın? Bu tip suallarda tənasıbi qurmaq üçün bu təməl prinsipə əməl eləyirik. Tənasıbin yuxarsın şərtə görə yaz. Aşağısınsa formula görə, yəni formulun 1 mola görə və ya formula görə. Şərtə görə, formula görə nə deməkdir? Va onun şərti oxuyuruq. Nə deyir? Deyir 1 tam 1505 vur 10 ü 24 atom sözün yazın atom. İmin atomları deyir. Olan maddədən neçə qramdır? X qram. Özdə həm də bura fikir verin. Addı keçən formulu göz önündə saxlayın. Çünki biz aşağıını formula görə yazmalıyıq, eləmi? Formula baxıb atomların say yazacayıq, formula baxıb kütləni yazacağıq. Dərs izahında sizə demişdim ki, <coughs> tənasıblıqlarda atom sayı və kütlə üçün formulu nəzərə almalısan. Molekul sayıdır, həcmdir, moldu, bunlarda sən formulu e, ya maddənin molu haqqında söhbətdir. Formulu nəzərə almaya bilərsən. Amma kütlə və atom sayı açacaqsansə, yazacaqsansə, formulu nəzərə almalısan. Formuluzan baxırıq. Bu formulda neçə mol atom var? 5 mol. Ona görə aşağı yazırıq 5 * 6,2 * 10 23 atom. Qramın altında bunu MR-i, MR-i də 100-dür. <coughs> Deməli, bu bununla möcəzə burada 10 qalacaq. 6,2 bununla 1-lə 4 qalacaq. Hə Sonra burda 5 ilə bu 10-a aparıb burda 2 qalsın. 2 ilə bu 2 burda 1. 2x = 100, x = 50 eləyəcəm. Yəni başqa cür də hesabla bilərsiz. Mən hesab ixtisar aparmaq daha rahat gəldi. 11-ci suala baxaq. 10-cu sualı oxuşardı. 2 valentli metalın sulfat duzunun molar kütləsi həmin metalın molar kütləsindən 2.5 dəfə çoxdusa, metalın nisbi atom kütləsini hesabla. Çox-çox <coughs> üzr istəyirəm. Ola bilər e, tez-tez səsim bəlkə də fikir verirsiniz, biraz e, narahatdır. Həm də tez-tez öskürürəm. Biraz xəstəlik var idi. Amma onunla bərabər çalışıram ki, video izahatları biraz gecikdirməyim. Bəli. Sualı oxuduq. İki valentli metalın sulfat duzu. Metalımızın sulfat duzu. Bunu təzə keçən şagird yazmaya bilər. Yəni saxlayıb gələn təkrarda da yaza bilər. Amma təkrar işləyən şagird üçün və müəllimlər üçün bunu yazmaq vacibdir, yazılmalıdır. Amma necə yazılacaq? Metal iki valentli metalın sulfat duzunun formulunu yazmalıdır. Metal SO4. Metal SO4. Niyə bunu belə yazdıq? Metalı iki valentli deyir sulfat duzu bu qalıq sulfat turşusundan gəlirdi H2SO4-dən. H2SO4-dən 2 hidrogen çıxıb SO4 qalıqı qaldığı üçün SO4 qalıqı da 2 valentlidir. Ona görə bu 2 bura, bu 2 də bura gəlib ixtisar gedəndə indekslərdə heç bir rəqəm yazılmayacaq. Ona görə də 2 valentli metalın sulfat duzu metalSO4 kimi əlavə qalacaq. Və bunun molar kütləsi metalı bilmirik x plus fikirlərin sizə orada h2so4-ü 98 verib amma burada bizə so4 lazımdır h2 2-dir ona görə so4 96 qalacaq deməli metal 2 valentli metalın sulfat duzunun istənilən bir metal olsa da x plus 96 şəklində yazılacaq və metalın molyar kütləsindən 2.5 -də, -də, dəfə çoxdur bunun molyar kütləsi metalın molyar kütləsinə -də, 2.5 -də, dəfə çoxdur x + 96 = 2.5x Metalımızın molyar kütləsi x-dir. X so tərəfə keçsə 1.5x = 96. x = 64 elniyəcək. 12-ci sualda 64, yəni cavab C variantı olacaq. 12-ci sualda sizə düzü, 2 valentli metalın bromididir. XBr2 deyilir və bunu da molyar kütləsin falan özünüz artıq yazarsınız. <coughs> 13-cü sualım baxırıq. Ee, 90 qram kristallaşma suyu. 90 / 18 = 5 mol. 5 mol ansdadır, B variantı olacaq. 15-ci sual. 10 mol H2S-də neçə molekul var? Deməli <coughs> 15-ci. Molekul sayı üçün bu tip suallarda mol vurulsun NA NA-nı yani bilirsiniz də 6,2 %* 10,23-dür. Atom sayı üçün isə mol vurulsun, indekslər cəmi, əgər indi cəmi atomları soruşarsam, vurulsun NA deyəcəksin. <laughs> Burda mol vurulsun indeks cəmi mol atomu eləyir. Atomların cəmi molu eləyir. Yəni atomların molun NA-ya vurmaq lazımdır. Atomların da molu necə hesablanır? Bu maddənin molun indekslərin moluna vurmaqla. Bəli. Yəni, ona görə də 15-ci sual necə olacaq? 10-u vuracaqsınız 6.2 * 10^23-sə, bu da 6.2 * 10^24 edəcək. Baxın, burada da A, bu burada atomu istəyir. 2 mol NO2-də cəmi neçə atom var? 2 * indekslər cəmi 3, o da * NA. Yəni 6 * NA. Bu da variant e variantı eliyəcək. 18-ci sual, 34 qram. Bunu belə ölçürsüz, tapırsınız. Sadə bir sualdır. Və 19-cu suala baxırıq. 8 qram metan üçün nə doğru deyil? 8 qram metan üçün nə doğru deyil? Bəli. E, <coughs> yazaq. 19-cu. Birincisi metan CH4-dür formulu, molar kütləsi 16-dır. 8 qram metan 8/16 8/16 böl qram bölü mol yazaq. Molu tapırıq da. Bu eləyəcək 0.5 mol. Yəni 8 qram 16 qram metanın molar kütləsidir. Məsələn, şərtində 8 qram metan üçün dediyi üçün biz onu molə gətirdiyik. Yəni 0.5 mol metandan sövək gedir. 0.5 mol CH4-dən sövək gedir. 8 qram metan elə 0.5 mol metan deməkdir. 11.2 litrdir. Baxın. 0.5 mol 11.2 11, litr elyərdə. Niyə? 0.5-i 22.4-ə vursam, yəni bunun yarısı 11.2 11, eliyəcək. 0.5 moldu B variantı da doğrudur. Burda C variantında tərkibində 3 tam 1/1 vur 10.23 molekul var. Bu da doğrudur da. Yəni 1 molda bilirük ki, 6 tam 102 vur 10.23 molekul var. 0.5 molda 0.5-i 6 tam %2 vur 10-su 23-ə vursaq, bunu vururuq da. Bu nə edir? 3 tam %1, yəni bunu yarıya bölür. Bu olduğu kimi qalır. 10-su 23 molekulu tərkibində 4 mol hidrogen atomu var. Baxın, CH4-ə mən baxanda, buna bax, baxıramsa, bunun 1 moluna baxıram. 1 molunda 4 mol hidrogen atomu var. 1 molun Bunun 1 molunda 4 mol hidrogen atomu var. Amma bu 0.5 molunda hansı ki, məsələnin şərtində soruşur. 2 dəfə az olacaq. 2 mol hidrogen atomu olacaq. Yəni cavab D variantıdır. Səfi istəyir D variant. Tərkibində 6 qram karbon var deyir. Yenə baxın, bunun 1 moluna baxanda 1 molunda 1 mol karbon var, 12 qram. 1 molunda 4 mol hidrogen var, 4 qram. Bu 1 mol üçün olan qiymətlərdir. Amma biz 0.5 mol üçün olanda, 0.5 mol üçün olanda bunlar yarıya gəlir. 6 qram karbon olur, 2 qram da nitrogen olur. Yəni cavab ona görə E variantı doğrudur. E, Bizdə səhv hissətdi üçün cavab D variantı olacaq. <coughs> 21-ci suala baxaq. Yəqin ki, sual görünür. Bəli. 2 valentli metalın sulfat duzunun 0.5 molunun kütləsi 8 qramdsa, metalın nisbi atom kütləsini müəyyən edin. Mən bunu 22-sini eləyəcəm. 21 nisbətən daha sadədir. 3 valentli metalın sulfat duzunun 0.5 molunun kütləsi 20 qramdursa, metalın nisbi atom kütləsini müəyyən edin. Deməli, 22-ci sualı yazıram. metal SO4 yazdım. Metalı deyilir 3 valentlidir. SO4 də bayaqlar dedik 2 valentli qalıqdır. 2 bura gəlir. 3 də bura gələndə bax formul belə olacaq. Metal 2 SO4 3. Aygındım. Və bunun da molar kütlə, hə. İndi deyək ki, bunun 0.5 molunun kütləsi 20 qramdırsa. Tənasıb qura bilərsiz. 0.5 mol 20 qramdır. Molun altına nə yazırıq? 1 mol qramın altında da bunun molar kütləsi. Molar kütləsi də necə açılacaq? 2x 2x + SO4-ün və ağırlığı 96 olduğunu demiş. 3-ə vurduqda 3 * 96 288 eləyəcək. Deməli, bununla buranı 20-yə vursaq, 20-yə vursaq bura 1 eləyəcəm, bura 400 eləyəcəm. 2x + 288 = 400 x = 56 eləyəcəm. Deməli cavab e, c variantı olacaq. 23-cü suala baxırıq. XY4 birləşməsinin 0.2 molunda olan atomların sayını göstərin. Bəyəklərim onun qaydasını dedim. 16-cı sualda bu tipdə idi. Maddənin molunu vurursunuz indekslərin cəminə, onu da vurursunuz NA-ya. <coughs> 25-ci sualı bir qrafikdir. XY maddələrin molyar kütlələri arasında münasibət hansı halda doğru verilmişdir? Molyar kütlə maddənin 1 molunun kütləsidir. İndi burada X-ın -in da Y-in də 0.5 molunun kütləsini verib. Əx-in 0.5 molunun kütləsi 60 verilib, fikir verin. Y-nin 0.5 molu 20 verilib. Əslində hər ikisinin 0.5 molu verildiyi üçün elə burdan da müqayisə apara bilərsiz. Molyar kütlə dediyi üçün hər birin 1 bir mola gətirib də müqayisə eləyə bilərsiz. Yəni seçim sizəndir. Məsələn, Y-i 1 mola gətirsək 40 qram edəcək. X-ı 1 mola gətirsək 120 qram eləyəcək. X 120, Y 40dursa, fikir verin X Y-dən 3 dəfə çoxdur. Bərabərləşdirmək üçün Y-yə 3 vurmaq lazımdır. Cavab da B variantı olacaq. Yəni 26-da sıxlıqları verib, sıxlıqların arasında münasibət. Eyni qaydadır. 26, 27 eyni, eyni tip sualdır. Orda yenə də dediyim kimi müqayisəni aparırsınız. <laughs> 28-ci sual. Normal şəraitdə sıxlığı rho olan qazın 3 molun kütləsi neçə qramdır? Bundan əvvəlki test izahlarında, əvvəlki e, mövzularda, yəni bu bölmənin əvvəlki testlərində bu tip suala baxmışdıq, amma yenə də baxaq. Biz burdan <coughs> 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 Çox-çox üzr istəyirəm. Bu COVID-dən qalan bir öskürək idi, hələ ki sürür. Deməli, normal şəraitdə sıxlığı rho olan qazın 3 molekulun kütləsi. Burada biz qazın normal şəraitdə sıxlığı düsturu ilə onun bir molekulunun kütləsi düsturu arasında bir əlaqə yaratmalıyıq. Qazın normal şəraitdə sıxlığı m/Na-dır. E başdan 22.4-dür. Qazın bir molekulun kütləsi m0 M ilə NA. Biz burada M-i tapıb gətirib burada yerinə qoyacağıq. M nəyə bərabər olacaq? M bərabərdir 22.4 Ro. 22.4 Ro-nu bura qoysaq 22.4 Ro bölünsün NA. Bizim bu tapdığımız bir molekulun kütləsi üçündür. Bir molekulun kütləsi üçündür. Bizdən 3 üç molekulun kütləsi istədiyinə görə bu ifadəni 3-ə vuracağıq. 3 vurulsun 22.4 ro bölünsün n-a o da eləyəcək 67.2 ro bölünsün n-a cavab e, a variantı olacaq. 19-cu <coughs> sual. Birləşmənin 0.2 molunda <coughs> 0.4 mol x, 0.2 mol y və 0.8 mol z atomu var. Birləşmənin formulunu müəyyən edin. Baxın, burada Eh, bu tip suallarda yadda saxla necə? Formula istəyirsənsə birləşmənin molunu, o burada deyirə birləşmənin. Bəzən ola bilər desin maddənin, eyni mənaya gəlir. Birləşmə elə maddə deməyidir. Maddənin və ya birləşmənin molunu 1 bir mola gətirəcəksən, bu zaman sən formulu əldə edəcəksən. Onun üçün baxaq. Deməli e, 29-cu suala gəldim. Birləşməni, bax birləşməni verib 0.2 mol Vurğlaşmanın içində x var, 0.4 mol, y var, 0.2 mol və z var, 0.8 mol. Mənim görəcəyim iş bunu 1 mola gətirmək idi. Bunu 1 mola necə gətirərəm? Ya 5-ə vuraram, ya 0.2-yə bölərəm. İstədiyiniz kimi eləyə bilərsiniz. Məsələn, adətən 5-ə vurmaq kimi uşaqlar eləyirlər. 5-ə vuranda bunların hamısını 5-ə vuracaqsınız. Hamısını Bu oldu 1 mol. Bura oldu 2. Bura oldu 1. Bura oldu 4. Yani fikir verin. Bak bunlara fikir verin. Bak bunlara. X, 2, Y, Z, 4. Formula olacak. X, 2, Y, Z, 4. Yani sən bu formulu baxanda 1 mola baxacaksan artık. 30-cu <laughs> sualı oxuşardı. Biz buna göre 31-ci suala baxırıq. E, maddeli, qazlar verib. <laughs> A H3 A2 B AB2 Mol sayıları A A A Atom sayıları N1 N2 N3 Yəni mol sayıları bərabərdir də. Bunun mol sayı hər birinin mol sayına 1 desəm, bunun 1 molunda, yəni formulunda 3 mol, 4 mol atom var. 4 Na olacaq, say deyirəm bax burda say dediy üçün Na kimi düşünməlisiniz. Sözün bu məsələdə o qədər əhəmiyyətli deyil. 4n, 3n, 3n. Yəni burada n1 böyükdür, n2 ilə n3-ün bərabərliyindən olacaq. 32-yə oxşardı, 33-cü suala baxaq. Hansı maddənin 1 litrinin kütləsi daha azdır? Maddənin 1 litrinin kütləsi adətən onun qazlar üçün sıxlığı mənasına gəlir. Hansının da sıxlığı daha kiçik olar? molyar kütləsi kiçik olanın, sıxlığı daha böyük olar, molyar kütləsi daha böyük olan. Yəni burada sıxlığı daha azdır, yəni kütləsi daha azdır 1 litrinin H2, kütləsi daha çoxdur. Baxırıq CO2 bucür yazacaqsınız. Bunu görə düşünəcəksiniz. 35-ci sualda 5 mol suda neçə oksigen atomu var? Fikir verin, oksigen atomu deyir. Yəni sən bunu sualı həll eləyəndə atom sayı üçün həqiqətən formul əhəmiyyətlidir demişdim. Burada da əhəmiyyətlidir haçıçı Bu formulu yazanda düşün ki sən bunun 1 moluna baxırsan. Bunun 1 molunda neçə mol oksigen atomu görürsən? 1 mol oksigen atomu görürsən. 5 molunda da 5 mol oksigen atomu görəcəksən. Yəni 5 vurulsun NA Bu da eləyəcək 301 vur 10^24. Yəni məsələn hidrogeni istəsəydi 5-i vurardıq, 2-yə vurardıq ƏNA-ya. Cəmin istəsəydi 5-i vurardıq, 3-ə vurardıq ƏNA-ya. Bucür həll eləyəcəksiniz. <coughs> 37-ci sualda bir yəni ona sizə deyim ki, 2 mol oksigen qazı deyir, amma burada O16 deyir. Çox vaxt şagil də çaşır. 2 ilə 16-ya vur 32 cavabıdır. Oksigen qazı O2-dir. 2 mol oksigen qazı deyəndə 2 mol O2-nin kütləsini sizdən istəyir. 2 * 32 = 64 olacaq. Ə, e, düşünürəm ki, bu suallar sadə suallardır. Məsələn, 6.2 sayda N₂O molekulu neçə qramdır? Bu tip suallara mən bundan əvvəlki test izahlarında, bundan əvvəlki bölmələr izahında vermişəm. O izahlara baxın, o izahlar açıqdır. Axtarın, tapın, elə mənim kanalımda var. Baxın, burada vaxt itirməyək. Yəni belə sadə düşünsək, bu 0.1 moldu. 1 mol N2 30'dur. 0.1 3'dür. Bu cür yaza bilərsiz. Və ya tənasıb qura bilərsiz. Birinin tənasıbını qurun, ürəyim sakit olmayacaq. Eee, məsələn, eee, 40-cı sualı yazaq, istəyirsiniz? 40-cı sualda deyir ki, 9,3% vronst 23 sayda hidrogen molekulunun kütləsi neçə qram? Bax, şərtə görə nə verib? 9,3% vronst 23 molekul. Bax, sözlə yazdım molekul. Hidrogen x qramdır H2-dən sonra. Hidrogen molekulundan söhbət gedir də, molekul H2. Molekul sayının altına yazırsız. Altda 1023. Görürsüz, atom deyil də molekuldur. Heç formula baxmıram. Altda 102 yazırım. Qramın altına MR, H2-nin MR-indən sonra 2 qram. Və bunu hesablayacaqsınız. Bu da 3 qram eləyəcək. <coughs> Burada e, baxıram, baxın. Bu 41, 42 falan. Bunlar çox sadədir. 44 desə 45-ci suala baxıram. 45-in oxşarını bir də izah eləmişəm. Eee, izahı qədəyim harda eləmişəm? Baxın, 9-cu sualdır. Amma 45-i də izah eləyəcəm. 30 tamında 4 qram X2O3 birləşməsində cəmi 6 tam 0.2 * 1023 atom olduğunu bilərək X elementinin nisbi atom kütləsini müəyyən edib. Baxın, bu tip suallar e, tənasıblıqla çox rahat edirsiniz. <coughs> Və bunu izah eləyəndə bayaqlarda dedim ki, şərtə və formula görə tənasıb quracaz. Şərtdə nə deyir? Deyir 30.4 qram x2o3. x2o3 yazım yuxarıda qalsın. Neçə neçə atom saxlayır? 6.2 var 10^23 atom saxlayır. Bax, qramı yazdım, atom sözünü yazdım. Bunlar əhəmiylidir. Çünki bu qramı yazanda aşağıını formulun MR-in yazacağımı bilirəm. Atom yazanda indekslərə baxacağımı bilirəm. Məsələn, burada bəzən şagird atom sözün yazmır. Heç bunu yazır boş. Gətirir boşluğa aşağı, altdan 1.2 vron 23 yazır. Niyə bu səhv edir? Tənbəllikdən, yəni ya da salmamazlıqdan. Həmişə deyirəm ki, atom sözün yaz. Atom sözün yazanda artıq sən bilirsən ki, mən indekslərə baxıb buranı yazacağam. Yazmayan da isə, yadından çox vaxt çıxır, yazmırsan İndekslərə baxmırsan, səhv cavab alırsan, həll edirsən cavab çıxmır. Bəli, qramın altında bunun formulunun əmri 2x + 48 yazırıq. 2x + 48 qram. Atom dediyi üçün yenə formula baxıram. Bu formulda neçə atom görürəm? 5 mol atom. 5 vurulsun 6.021 x 10 23 atom. Əgər mən 5-i nəzərə almasaydım, cavab çıxmayacaqdı. Bundan bu getdi 1.5 qaldı. 5-i vursaq 30.4-ə. Bəli. 2x + 48 = 152 eliyəcək. x də bərabər olacaq 52. Cavab eliyəcək burda D variantı. <coughs> <coughs> Sonra 46-cı sualda eyni tip sualdı. Biz 47-ci suala baxaq. 47-ci sualda nə deyir? 0.1 mol X və 0.6 mol XS birləşmələrinin kütlələri cəmi 60 qramdsa, X elementinin nisbi atom kütləsini hesabla. İndi burada biz hansı formuldan, hansı düsturdan istifadə edəyərik? Əlbəttə ki, qarışığın kütləsi düsturunu. Əm qarışıq düsturu, bundan əvvəlki videolarda da demişdim. N1M1 + N2M2. İndi burada 3-cü maddə olsaydı N3M3 də yazardı, yoxdur. Qarışığın kütləsi verilib 60 qram. 60 qram. 1-ci maddə XO sıfırdan 1 mol vurulsun M1, yəni XO-nun molar kütləsi. XO-nun da molar kütləsi XO x + 16 şəklində açacam mütərzəni yazmaq şərtlidir. O burası artıq riyaziyyatdır. Yazma sus səhv olacaq. 0.16 mol vurulsun e, xs. xs də x + 32-dir, açılacaq. Və bunu həll eləyəcək. 0.16-nı e, tam rəqəmə gətirmək istəyirəm. Ona görə e, buranı, buranı və buranı 10-a vururam. Vururam ona. Yəni 600 bərabərdir bura 1 qalanda x + 16 + bura 6 olacaq. 6x + 6 * 32 = 192. 7x = 392. x da bərabər olacaq 56. Cavab C variantı eləyəcək. 48-ci sual oxuşar tipdir. 49-cu sual da 45 tipindədir. 49-cu sual 45 tipindədir. Və 50-ci suala baxaq. Yəni sualı 50-də 50 ilə 50 51 eyni tip sualdır. Mən 51-i yazacağam. 50 ilə 51 eyni tip sualdır. Bu videonu burada bitirməyin fikrindeyim deyə 51-ə yazıram. Əslində yazmağa ehtiyac varmı ki? Baq, ki sualın yəni 45-ci sualın tip eyni tipidir, eyni cürüdür. Yəni heç bir fərqi yoxdur ya. 20 qramda 51. Yəni videonun sonu xətrinə yazaq bunu. <laughs> 20 qramda 6.2 * 10.23 altom siz bunu molla da gətirə bilərsiniz. Yəni 1 mol da demək, 1 mol atomla deyə bilərsiniz. Baxın, 1 mol atom sözlə. Niyə 6.21023 deyirəm? Qramın altında x3 formulu önəmlidir. 3x + 28 mol atom a, mol atom bunu mola gətirdiyim üçün də bura 5 yazacam. Daha 5 vur 6.2 yazmayacam. Yuxarı 6.2 vur 10, 23 yazsa idi, aşağı 5 vur 6.2 yazardım. Amma yuxarını bunu mola gətirərək yazdığım üçün aşağıında boş atomların molun baxıb yazıram. Və bunun x-i burdan özünüz -öz taparsınız. Bu qədər. Növbəti video izahımızda bu qədər. E, hələli özünüzə yaxşı baxın çalışacağıq ki növbəti test izahatlarında bu testin qalanını və kimyəvi tənliklər üzrə hesablamalar bölümünün izahını verim. Sağ olun, özünüzə yaxşı baxın.